Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Gülyanağ Məmmədova həyat yoldaşı Ziya bəydən bəhs edib. Axşam az xəbər verir ki, bu haqda ATV Magazin onlarla danışan müğənninə ərinə mahnı həsr etdiyini söyləyib. O, həyat yoldaşının mənfi xüsusiyyətlərindən söz açıb, sənsiz mahnısını yoldaşıma həsr etmişəm. Mənsiz yaşaya bilməz, məni hədsiz çox sevir. Mən də onu sevirəm. Sevib alıb. Çünki başım sənətə qarışmışdı. Məni xoşbəxt qadın ana edib. Ona 4 övlad bəxş etmişəm, bundan gözəl nə ola bilər? Rəqs etməyi sevmir. Arada öz məclislərimiz ola bilər. Ciddi xasiyyəti var. Evində zarafat edər deyib gülər, amma kənarda heç vaxt deyə bildirib.